Qarabağ sazişində Türkiyənin yeri harda deyə soruşanlara cavab verirəm. Türkiyənin yeri bu məsələnin kökündə, həm ərazidə, həm də danışıqlar masasındadır. Bunu Türkiyənin Müdafiə Naziri Hulusi Akar Türkiyə Böyük Millət Məclisində 2021-ci ilin hərbi büdcə planını açıqlayarkən millət vəkillərinin suallarını cavablandırarkən deyib. Nazir bildirib ki, Türkiyə hazırda regionda daimi ateşkəsə, sülhə, sabitliyə, rifaha və sərhədlərin təhlükəsizliyinə nail olunması üçün cəhdlərini davam etdirir. Çalışdığımız odur ki, kimsə kimsənin haqqına girməsin. Məsələ budur. Akar deyib ki, sabah Rusiyadan geniş bir heyət gələcək. Taktikamız var. Texniki olaraq kimin yeri harda olacaq, bunlar müəyyən ediləcək deyə Hulusi Akar bildirib.